Bu gün Milli Şura və Müsavat Partiyası birgə miting keçirib. Miting müxalifətin son illəri tutduğu məhsul stadionunda baş tutub. Təşkilatçıların dediyinə görə 10 min nəfər, Bakı Şəhər Baş Polis İdarəsinin məlumatına görə isə 1500 nəfərin iştirak etdiyi miting insidentsiz ötüşüb. 11 apreldə Azərbaycanda keçiriləcək olan növbədən kənar prezident seçkilərinin boykot xarakteri daşıyan etiraz mitingində müxtəlif şüarlar səsləndirilib. Amma əsas şüarlar azadlıq, talana son, siyasi məhbuslara azadlıq olan miting 2 saat davam edib. Mitingin təşkilatçıları bildiriblər ki, aksiyadan öncə həm AXCP, həm də Müsavat Partiyası funksionerlərinin bir qismi polisə çağırılıb. Onların bəzilərinə inzibati həbs cəzası verilib. Aksiyanın yarısında işıqlar sönsə də bir müddət sonra yenidən bərpa edilib. Ərazidə isə bu dəfə də internetə müdaxilələr olub. Aksiyanı canlı yayınlamağa əngəl olan bu müdaxilələr bütün miting boyunca davam edib.